Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasım el Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi tekvaya riayet etmeyi tövsiye ederim. Allah'a hamd olsun, Allah'a şükür olsun ki öz evinin ziyaretin bize kısmet eledi ve yeniden sizin hizmetinizdeyim. Ve söz verdiğim kimi de her yerde, her mekanda sizlerin her birinizi, hamınızı niyet edip dua etmişim. Allah sizin bizim baramızda, bizim sizin baramızda olan dualarımızı kabul etsin inşallah. Allah bütün arzusunda olanlara öz evinin ziyaretin, peygamberimizin ziyaretin nasip etsin inşallah. Geçen həftələrdə danışdığımız mövzunu davam, daha doğrusu sona çatdırmaq istəyirəm. Mövzumuz xatırlayırsınızsə, əgər rüşd haqqındaydı, rüşd izah elədi ki, mənəvi yetkinlik deməkdir. Rüşd ərəb sözüdür, tərcüməsi təxminən mənəvi yetkinlik mənasını verir. Və qeyd elədi ki, insan əslində mənəvi yetkinlik üçün yaranıb. Və qeyd elədi ki, insanın Allaha doğru getdiyi yol sonsuz bir yoldur. Dayanacaq bir nöqtəsi yoxdur. İnsan nə qədər təkamül yolunda irəliləsə, yenə də davam eləməyə yeri var. Bu elə bir yol deyil ki, hardasa sona çatır. İnsan bu yolun heç bir mərhələsində arxayınlaşa bilməz, ayağını rahat uzada bilməz ki, mən məqsədə çatdım. Bu elə bir yoldur ki, burada məqsədə çatmaq adlı bir şey yoxdur. İnsan nə qədər Allaha doğru hərəkət eləsə, yenə də getməyə yol var. Peyğəmbərlər üçün də belədir, imamlar üçün, övliyalar üçün, hər bir insan üçün bu yol sonsuz bir yoldur. Dayanacağı olmayan bir yoldur. Getdikcə getməyə imkanı olan bir yoldur. Və həmişə insan bu yolu gedərkən yuxarı baxmalıdır. Özündən yüksəyə baxmalıdır. Əldə elədiyinə qane olmamalıdır. Yüksəyə can atmalıdır mənəvi məsələlərdə. Və bu təfəkkürdə olan müsəlman cəmiyyətində bir yarış olmalıdır. İnsanlar bir-biri ilə xeyir işlərdə yarışmalıdırlar. Xeyir işlərdə bir-birini qabaqlamağa çalışmalıdırlar. Bu yarış sözünü mən özümdən çıxartmamışam. Quran buyurur, sabiqu, sabiqu yəni yarışın, müsabiqə sözü bu sözdəndir. Quran yarışa dəvət edir, buyurur, xeyir işlərdə bir-birinizlə yarışa çıxın, kim kimi qabaqladı. Bir yarış meydanıdır həyat və xeyir işlərdə insanlar bir-birinlə yarışmalıdırlar. Bütün peyğəmbərlərin dəvətinin müqabilində insanlar üç dəstədirlər. Quran buyurur bunu. Peyğəmbər gəlir cəmiyyəti haqqa dəvət eləyir. Bu dəvət müqabilində insanlar üç dəstə olurlar. Quranın ayəsini oxuyuram sizin üçün. Buyurur, Fəminhum zalimun li nəfsi. Birinci dəstə. O dəstədir ki, özünə zülm eləyənlər, yəni günahkarlar. Bu dəvəti qəbul eləməyənlər. Günahkarlar, inadkarlar, haqdan azmışlar, zalimun li nəfsih adında, Quranda bu adla birləşir. Bu bir dəstədir. İkinci dəstə və minhum müqtəsid. Müqtəsid orta dəstədir. O kimdir? Onlar yaxşı insanlardır. Peyğəmbərə iman gətirmiş insanlardır, amma eyni zamanda xəta və günah da eləyən insanlardır. Orta həddə olan insanlar. Bu da ikinci dəstədir. Bunlar da cənnətə gedəcəklər. İman gətiriblər, amma günahkardılar. Axır cənnətə gedəcəklər, şübhəsiz. Üçüncüsü,
Ve minhum sabiqun bil xeyrat bi iznillah. Bu üçüncü dəstədir. Bu xüsusi dəstədir. O dəstədir ki, xeyir işlərdə bir-birindən önə keçərlər, yarışarlar, xeyirdə qabaqlayarlar bir-birini. Bu xüsusi dəstədir, bu sabiqundur. Bunlar sorğu-sualsız cənnətə daxil olarlar. Bunları saxlayıb soruşan olmaz. Bunlardan əməl sorğu-sualı olmaz. Bunlar qəbirdən qalxıb hesabsız cənnətə daxil olan dəstədir. Bu xüsusi dəstədir. İndi sual verirəm ki, onlar mən ikinci dəstədən olum, vacibdir gedən üçüncülərdən olam, yoxsa yox? Mən elə yaxşı adam olum, hərdən günah da eləyim, cənnətə də gedim. Mən məcburam mı üçüncü dəstədən olam? Kim mənə məcbur eləyib, kim mənə vacib eləyib? Mənə deyiblər ki, sən cənnətə getsin, kifayətdir, mən istəyirəm ikincilərdən olam, çox da qabağa düşməyəm. Ortada qalan. Elə iman gətirəm, günahkar da olam, hərdən xəta da eləyəm, amma inşallah cənnətə də gedəm. Cavab budur ki, təbii ki, olar, problem yoxdur. İnsan o ikinci dəstədən olmağın da seçimini eləyə bilər. Heç kəsə vacib buyurulmayıb, öndə gedənlərdən olsun. Bu bir şəri vacib deyir insan üçün. Mən bir hədis oxuyayım İmam Sadiq əleyhissalamla. Deyəsən keçmişdə oxumuşam, oxumamışam, bilmirəm. Hədis ləfz-i cəlaliyə and içməklə başlanır. Yəni Allaha and içir imam. Hər halda imamlar Allaha and içməyiblər. Bəzi hallarda and içiblər. Tez-tez and içməyiblər. Məsələn, imamın həyatında bilmirəm neçə dəfə imam Allaha and içib söz deyəndə. Peyğəmbərdə də belədir. Bu hədisin başlanğıcı andla başlayır. Allahın adına andla, vallah, vallah, la yedxulun nar minkum əhəd. Şiyələrinə, onu sevənlərə müraciət edir imam, deyir, and olsun Allaha ki, sizdən heç biriniz cəhənnəmə getməyəcəksiniz. İmam söz verir, and içir. Heç biriniz cəhənnəmə getməyəcəksiniz. Yəni, yəqin bilin, 100% bilin. Allaha and içirəm ki, belə burada oturanlara da mən imamın adından müraciət eləsəm, elə bil imam sizə desə, belə deyər ki, indi burada oturmuşsunuz, hansı əqidədəsiniz? Əhl-i beytin vilayətini qəbul eləmişsiniz. Bu əqidə ilə ölə bilsiniz, bu əqidə ilə can verəndə bu əqidə sizdə olarsa, hökmən cənnətdəsiniz. Bunu imam bizə müjdə verir. Bu etiqadla ki, indi o etiqadınız var, bugün Əzrail gələcəyinizi ala, imam müjdə verib ki, qorxmayın, siz cəhənnəmli olmazsınız. Siz hökmən cənnətdəsiniz. Bu müjdəni imam bizə verir. Sual yaranır ki, bəzən belə sözlər danışanda ki, imam Sadiqə biz müraciətlə deyə bilərik ki, axı siz bu sözlərlə cəmaatı arxainlaşdırırsınız. Cəmaatı arxain edirsiniz ki, sən cənnətdəsən, yəni bu olmadı. İnsanlar rahatlaşır, arxainlaşır. Yadınızdadırsa mən Məhərrəm aylarının birində cənnət, cəhənnəm barədə danışmışdım imtihan mövzusunda. Xatırlayırsınızsa neçə illər bundan qabaq olub bu söhbət. Yadınızdadırsa mən dedim ki, insan dünyaya gəlməyib ki, cənnətlə cəhənnəm arasında seçim eləyə. Bizim yəni yaradılışımızın məqsədi budur ki, bizə deyərlər ki, ya cənnətə gedəcəksən, ya cəhənnəmə, ikisindən birini seç. Qətiyyən belə deyil. İnsan cənnətlə cəhənnəm arasında seçim üçün yaranmayıb. İnsan cənnətlə cənnətin dərəcələri arasında seçim üçün yaranıb. İnsan yaradılışında cəhənnəm mövzusu yoxdur, cənnət mövzusu var. Buyurublar ki, yaşayırsan, özün üçün cənnətin təbəqələri arasında seçim eləməlisən. Bizim yaradılışımızın məqsədi budur. Bu təhqir olar insan üçün, deyərlər ya cəhənnəm, ya cənnət. Bu insanın şəninə yaraşmaz. Bizi yaradıblar ki, cənnət dərəcələri arasında seçim eləyək. Birinci təbəqə istəyirsən, buyur. İkinci təbəqə istəyirsən, buyur. 3, 5, 10, nəm neçə təbəqə, 7 təbəqə deyirlər. O təbəqələr içində də fasilələr var. Bunların arasında insan seçim eləmək üçün yaranır. Misal da çəkmişdi, yadınızdadırsa, biri-birini qonaq çağırırsa evinə, ziyafət təşkil edibsə. Qabağına təsəvvür eləyin, qoyur ki, bu zəhər, bu da şərbət, hansını içirsən?
Necə hiss eləyir özümüzü? Məni evinə qonaq çağıran adam qabağıma bir zəhər qoya, bir də şərbət deyə bunun hansını istəyirsən? Deyərəm, yəqin mənə ələ salıb. Təbii ki, şərbət istəyirəm. Amma qonaq çağıranda nə deyirlər? Məsələn, neçə növ şirə olur? Deyirlər, hansından istəyirsən? Belə soruşurlar. Hansından süzüm? Hansı sənin zövqünə uyğundur? Allah da bizi yaradanda zəhərlə şərbət qoymur qabağımıza ki, hansını seçirsiniz? Növbə növ şərbət qoyur ki, hansı daha yaxşıdır, onu seç. Yaradılışın məqsədi, fəlsəfəsi budur. İmam da buyurur ki, siz cənnətliyisiniz, narahat olmayın. Narahat olmayın, məndən əlavədir. İmam belə söz deməyib. Siz cənnətliyisiniz. Dalıca buyurur, amma fəttənafəsu fit dərəcat. Tənafəsu nəfəs sözündəndir, nəfəs. İnsan qaçanda nəfəsi tez-tez gedər gələr. Buyurur ki, amma cənnətin dərəcələri arasında yarışın, yəni qaçış. Qaçış necə olar, insanın nəfəsi daralar. O şəkildə yarışın. Cəhənnəmə getməməyə qanı olmayın. Fətənafəsu fit dərəcat. Cənnətin dərəcələri yüksək dərəcə üçün, yəni qaçış təşkil edin. Nəfəsiniz daralsın bir mənada. Yarışmağa dəvət edir bizi. Amma bir məsələ var, yenə də əmması var. Heç vaxt qoymuruq ki, cəmaat rahat nəfəs alsın. İmam deyir ki, cənnətə gedəcəksiniz. Özləri qoymur, mən də günah yoxdur, indi deyəcəm, görəcəksiniz. Deyir, cənnətə gedəcəksiniz, amma dərəcələr üçün çalışın və bir dənə də əmma var ki, adamı qorxudur. O əmma budur ki, fəəkmidu əduvvəkum bilvərə. Buyurur ki, amma təqva ilə düşmənlərinizin belini sındırın. Qəribə bir şeydir. Mənəvi məsələlərdən danışır. Təqva ən fərdi məsələdir, ən xüsusi məsələdir. Təqvanın ictimai məsələ ilə zahirən nə əlaqəsi? Amma gətirir təqvanı əlaqələndirir ictimai məsələ ilə. Amma buyurur, təqva ilə düşmənlərinizin belini sındırın. İctimai mövzuya keçirdir bəhsi. Axı, mənim təqvamın düşmənə nə dəxli var? Mən günah eləyəcəm ya günah eləməyəcəm? Günah eləməyəndə düşmənin niyə beli qırılır ki? Düşmənin niyə beli sınır ki? Məsələ bundadır ki, bəzən düşmən təqvası az olan möminin əli ilə dinin evini yıxır. Düşmən təqvası az olan möminin əli ilə dinin evini yıxır, dini bərbad edir. İmam Sadiq buyurur, cənnətə gedəcəksiniz. Cənnətə gedəcəksiniz, günahkar da olsunuz. Amma bəzən ictimai şərait elə gətirə bilər ki, təqvasız adam imtihan qabağında təqvasını tam itirər və bu etiqadından ölməz. Əhl-i beytə olan bağlılığını itirib ölər. Onda necə? Onda cəhənnəmliyidir. Bu halda ölsüz cənnətliyisiniz. Amma imkan var, mümkündür ki, bu halda ölməyəsiniz. Bəzən şərait belə gətirir, imtihanlar belə olur ki, insan az olan təqvasını itirir. Bu halda ölsə kafir kimi ölüb. Bunu mən niyə danışdım? Kərbəla hadisəsinin növbəti il dönümü gəlir. İnşallah gələn həftə, bu cümə günü, gələn həftənin cümə günü Məhərrəm ayının biridir. Gələn həftənin fürsət olmuşkən elan edeyim ki, gələn həftənin cümə günü axşam saat 8-dən məclislərimiz inşallah Allah nəsib eləsə, qismət olsa inşallah başlayacaq. Gələn cümə axşam saat 8-dən ta Aşura gününə qədər inşallah. Kərbəla hadisəsindən aldığımız neçə dərs var? Keçən illərdə mən bunu demişəm. Bu il heç mən mövzu müəyyən eləməmişəm hələ nə danışacağam. Allah görək nə qismət eləyir, danışarıq. Amma keçən illərdə biz bunu demişik ki, Kərbəla hadisəsi bizə bunu öyrədir ki, bəzən elə imtihanlar qabağa çıxa bilər ki, adam çox yaxşı olmasa cinayətkar olar. Az yaxşı olmaq səbəb olar ki, adam yoldan çıxsın. Bilmirəm, bunu xatırlayırsınız ya yox.
Kərbəla hadisəsi bizə bunu öyrədir ki, bəzən ictimai şərait belə olur ki, təqvanın azlığı, yəni yaxşı adamdır, amma az yaxşı adamdır. Lap yüksək dərəcədə yaxşıdır. Yaxşılığın azlığı səbəb olur ki, insan cinayətkar olsun. İnsan təqvalı olsa, amma çox təqvalı olmasa, cinayətkara çevrilə bilər. Bu ehtimal var. İmam Hüseyn əleyhissalamın hərəkatı həyacan təbili çalır bizim kimilər üçün, mənim kimilər üçün. İmam Hüseynin Kərbəlası həyacan təbilidir ki, az təqva ilə sabah haqqa düşmən ola bilərsən, imtihan qabağa çıxanda. İmam Hüseyn imtihanı, Kərbəlası yeganə hadisədir ki, yeganə, bənzəri yoxdur. Ona görə biz bunu qeyd edirik. Ən yaxşılar qaldı. Yaxşılar hamısı süqut elədi. Ən yaxşılar qaldı. Yaxşılar cinayətkara çevrildi. Ən yaxşılar qaldı. Belə bir hadisədir. İkinci belə hadisə yoxdur. Yanında olanlar ən yaxşılar idi. Nisbətən yaxşı olanlar hamısı batıl tərəfə keçdi. Təəccüblü budur. İmtihan bəzən belə gələ bilir. Orta yaxşı olanlar cinayətkara çevrildilər. Misal deyim sizə, bir həkim əməliyyata girir, əməliyyat uğursuz alınır, xəstə dünyasını dəyişir, görürsən həkimi cinayət məsuliyyətində cəlb edirlər. Axı həkim cinayətkar dördü. Həkimin savadı azdır. Savadın azlığı məgər cinayətdir? Bəli, burada savadın azlığı cinayətə səbəb oldu. Həkimi cinayətkara çevirdi. Çünki diqqətsizlik elədi. O, cinayət hesablandı onun üçün. Bəzən elə imtihan gəlir qabağa ki, yaxşılığın səviyyəsi aşağıdırsa, mənəvi dərəcənin səviyyəsi aşağıdırsa, adam imansız ölür. Bu təhlükə yadda saxlayın, həmişə var. Bu təhlükə həmişə var. İndi kimin bəxtinə düşəcək, düşməyəcək bilmirəm. Bəlkə bizim zamanda olmayacaq elə imtihan. Allah bizi örtbastır eləyib dünyadan aparacaq, bilmirəm. Amma bəlkə də bir imtihan qabağa çıxacaq ki, orada ən yaxşılar qalacaq. Ona görə görürsən, təqva gəlir, bir dənə ictimai mövzu olur. Ən yaxşılar ortada qalacaq. Əl-əl-əs-salam üzünə vurub ağlayıb, malik öləndə, şəhid olanda. Malikdən sonra üzünə vura vura deyirdi, eynə mislu malik, eynə mislu malik, hanı malikin bənzəri? Məqsəd nə idi bu sözü deyəndə? Məqsəd bu idi ki, yəni malik kimlər olsaydı mənə bu qədər zülm olunmazdı. Malik yoxdur deyə mən bu vəziyyətdəyəm. Malik yoxdur deyə müaviyyələr at oynadır. Müaviyyələr məni məzlum eləyir. Hanı malik kimisi ki, sinəsini sipər eləsin, haqqı qorusun. Eynə mislu malik bir ictimai ruizə idi. Təkcə fərdi bir dosta ağlamaq dördü. Yəni, malik olsaydı, müaviyyələr heç vaxt İslam cəmiyyətində at oynada bilməzdilər. Zalimlar həmişə bu zəif möminləri şikar eləyir, ovlayır. Zəif möminlər vasitəsilə dini dağıdır, dinin evin dağıdır. Meysəmin şəhadət gününü qeyd elədik. Meysəm Təmmar. Dünən idi, ya bilmirəm, neçə gün bundan qabaq. Meysəm Təmmarın şəhadət günü idi. İstəyirəm onun adını yad eləyək. Çünki o insanlar yaşamalıdır qəlblərdə. Meysəm imamlarımızın hamısının dilinin əzbəri idi. İmam Sadiq əleyhissalama qədər deyiblər, biz Meysəmi çox istəyirik. Əl-əl-əs-salamın sahabəsi olub. Bir gün Həzrət Əli ona baxır, deyir ki, Ubeydullah ibn Ziyad səndən tələb eləyəcək ki, mənə lənət oxuyasan, neynəcəksən? Səndən tələb eləyəcək ki, Əliyə lənət oxu, neynəcəksən? Meysəm cavab verir ki, and olsun Allaha, heç vaxt belə eləmərəm. Heç vaxt səndən dönmərəm. Onda deyir, səni dar ağacından asıb öldürəcəklər. Baxır deyir, ya Əmir Əl-Möminin, Allah yolunda çətin işləyir. Adamı dar ağacından asıb öldürsünlər. Allah yolundadırsa çətin işləyir bu. Əl-əl-əs-salam bir xurma ağacını göstərir, deyir, səni bu ağacdan asacaqlar. Bu ağacı kəsəcəklər, dörd yerə böləcəklər, bundan dar düzəldəcəklər. Dar ağacı səni bundan asacaqlar.
Hər gün gəlir ağacı sulayır, deyir, ay xurma ağacı, sən mənim üçün yaranmışsan, mən sənin üçün. Səni mənim üçün yaradıblar. Əli aleyhisselam şəhid olur, Əli aleyhisselamın fəzilətini danışmaq qadağandı. Danışanın dilini kəsirlər. Meysəm gəzir cəmaat içində, deyir, kim istəyir, gəlsin, əlini tanıttırım. Bir var, indi Əlidən danışasan, söz bəzən yerinə düşəndə qiymətli olur. İndi ki, qorxusu yoxdur Həzrət Əlidən danışmağın. Bir vaxt var ki, Əlinin fəzilətini danışmaq cinayətdir. Meysəm onda çıxır, deyir, gəlin Əlidən danışım sizə, tanıttırım sizə. Bəs nə vaxt tanıyacaqsınız? Fəzilətlərindən danışır, gəzir cəmaatın içində. Kərbəla hadisəsindən bir az qabaq şəhid olub o. İmam Hüseynlə görüşməyə gedir. Gedir Məkkədə tapa bilmir, Mədinədə tapa bilmir. Ummu Sələməni görür. Ummu Sələmə soruşur, sən kimsən? Deyir, mən Meysəməm. Ummu Sələmə deyir, hə, həmin Meysəmsən ki, Peyğəmbər mənim yanımda səni Əliyə tapşırdı. Hüseyni gördüm, Hüseyn elə hey səni soruşur ki, Meysəm hardadır? Gör, nə qədər adam qıtlığı idi ki, adam tapılmırdı. O 100% yüksək dərəcədə olan adam. İmam Hüseyn gəzir, Meysəmi axtarır. Deyim, mən çox axtardım, İmam Hüseyni görə bilmədim, amma sən görsən onu, deyərsən ki, tezliklə haqqın huzurunda görüşəcək. Dedi, bunun sənə xəbəri kim verib? Dedi, mənim Mövlam Əmir Əl-Möminin verib. İbn-i Ziyad adam göndərir 100 nəfər. Bu qoca saçı saqqala qarmış kişini 100 nəfər göndərir, tutub gətirirlər. Dar ağacından asırlar. Dar ağacından onda boğazdan asmazdılar. Mismarla əllərini vurardılar. Qalardı insan günün altında, qan açılardı beynindən, elə qan axmadan ölərdi. Bunu dar ağacından asıblar o vəziyyətdə. Dar ağacından cəmaat da çıxıb tamaşaya səslənir, deyir, gəlin, kim gəlmək istəyir, gəlin sizə Əlinin fəzilətlərindən danışım. Axır fürsətdir. Gəlin sizə Əlini tanıttırım. Oradan danışır, cəmaat toplaşır, İbn-i Ziyadə xəbər verirlər ki, bunun dili dayanmır. Bu dar ağacından danışır. Deyir, ağzına cilov taxın, cilovlayırlar ağzını. Ondan sonra ürəyi soymur, deyir, dilini çıxardın ağzından, dilini kəsin. O qılıncdan iti olan dilini kəsirlər. Bir nəfər cəmaatın içindən məmurlardan çıxır, deyir, and olsun Allaha, bilirəm cəmaatın ən zahidi, ən abidi sənsən. Səndən üstünü yoxdur, amma bu nizə ilə qarnını parça-parça eləyəcəm. Nizəni qarnına sancır, o vəziyyətdə şəhadətə çatır. O vəziyyətdə dünyasını dəyişir. Bak, bu dərəcəli möminlərin bəzən sayı az olanda düşmən cürət tapır. İmam Hüseyn yadınızdadırsa, keçən ildə də danışmışam, meydanda dayanır, deyir ki, ay Züheyr, ay Əbəlfəz, ay Qasim bir-bir adlar çəkir. Yadımda dur hansı adları, xüsusən ay Müslim. Qalxın və Əhl-i Beyti qoruyun. Bu sözün mənası budur ki, yəni, bəs sizdən yoxdur. Bəs sizdən qalmayıb insanlar içində. Bugün İmam Zaman ağanın ən böyük dərdi belə adamların cəmiyyətdə az olmağıdır. Orta səviyyəlilər var, amma orta səviyyəlilər imamların dadına çatmır, dərdinə dəymir. O yüksək səviyyəlilərdir ki, onlar cəmiyyəti islah eləyə bilir, dünyanı dəyişə bilir. Zuhur uzanırsa, gecikirsə, ən əsas başlıca səbəb budur ki, ən yüksək dərəcədə olan adamların sayı azdır. Hər dəfə mən bu şeyləri danışanda çox xəcalət çəkirəm. Allah şahiddir, çox xəcalət çəkirəm. Yəni, kəş bunu bir adam danışardı bu sözün əhli olan, mən oturub ona qulaq asardım. Çünki burada bu sözləri danışmağa and olsun Allaha, ən ləyaqətsiz adam özümə hesab edirəm. Heç bir ləyaqət yoxdur məndə bu sözləri danışmağa. Amma bu reallıqdır, hamımıza aiddir. Elə bilər ki, hamımız özümüz özümüzü nəsihət edirik, moiz edirik. Ona görə də insandan tələb olunan bir mənada budur ki, çox yaxşı adam olmağa can atasan.
təbiyyətdən sənə gələn yaxşılıqlar var, anadan gəlmə yaxşılıqlar. O çox böyük bir fəzilətdir. Elə tərbiyə veriblər mənə ki, mən şücayətli adamam. Bu şücayətin qiyməti var, amma çox azdır. Elə tərbiyə veriblər mənə ki, mən səxavətli adamam. Bu səxavətin qiyməti var, amma çox azdır. Dinim məndən istədiyi budur ki, mən qorxağam, din məni şücayətli eləyə bilsə, o zaman mənim fəzilətim var. Belə insanlar azdır. Qorxaq şücayətli olursa din vasitəsilə. Xəsis səxavətli olursa din vasitəsilə. Hədəf budur. Fəzilətləri kəsb eləmək, əldə eləmək, fəzilətləri qazanmaq. Yoxsa ki, anadan gəlmə fəzilətlərlə yaşamaq, bu çox mömin belə yaşayır. Bizim bütün yaxşılıqlarımız irsi olaraq bizə gəlmiş və tərbiyə nəticəsində əldə elədiyimiz yaxşılıqlardır. Dinin bizdən istədiyi budur ki, biz rəzilliklərimizi fəzilətə çevirək. Din məni dəyişsin, din mənə hansısa xisləti versin. Burada məsələ çətinləşir. Və sözümü nəticə almaq üçün yoluna da işarə eləmək istəyirəm və sözümü tamamlamaq istəyirəm. Necə eləyə insan ki, daha yaxşı ola? Yaxşı adam daha yaxşı olmaq istəyirsə, hansı yolu getsin? Daha yaxşı olmaq üçün nə etmək lazım? Təkcə istək kifayət eləmir. Birinci mərhələ budur ki, istəyəsən, təkcə istək kifayət eləmir. İkinci mərhələ budur ki, tədbir tökəsən, plan çəkəsən, yolunu tapasan. Hasibu ənfusəkum qəblə ən tuhasəbu. Hədis buyurur ki, özünüzü hesaba çəkün, nə qədər ki, sizi hesaba çəkməyiblər. Özünüzü hesaba çəkün. Tapın nöqsanlarınızı və əsaslarını tapın, onları islah eləyin. Mən görmüşəm, mənə də yaxınlaşıblar, bəziləri görürsən, əməllər yazır. Məsələn, qeybət, yalan, böhtan, filan günahlar yazır. Günlərin də belə bir cədvəllər tərtib olunub, görmüşəm mən. Günlərin də tarixi də qeyd olunur, hərə özü üçün, məsələn, ayın filan tarixi. Həmin gün qeyd edilir ki, məsələn, mən bugün qeybət elədim, mən bugün yalan danışdım, mən bugün neynədim. Hesab edir ki, bununla əməllərini haqqı hesaba çəkir, özünü haqqı hesaba çəkir. Bu olur, hasibu əmaləkum, hədis deməyib, hasibu əmaləkum, əməllərinizi haqqı hesaba çəkin. Buyurur, özünüzü haqqı hesaba çəkin. Yəni, mən yalan danışmışamsa, bugün gedim qaynağını tapım ki, məni yalan danışmağa vadar eləyən hansısa bir içərdə şey var, xislət odur, yoxsa elə belə olmaz. O kökü tapmaq mühümdür. Birinin qeybətini eləmişəmsə, o kökü tapmaq mühümdür ki, məni bu sözü danışmağa nə vadar eləyib. O xislətləri insan özünün portretini cızsa kağızın üstündə ki, bax, mən təkəbbürüyəm, mən həsud adamam, mən filanam, onları qeyd eləsə və o ana xisləti tapsa ki, mənim çirkinliklərimin anası hansıdır, əsası hansıdır və başlasa ondan mübarizə aparmağa. Tədbirlə, plan çəkməklə bu işlər əmələ gəlir. Və insan bundan başqa bir məqsəd üçün yaranmayıb. Mən Qurandan bir ayə oxuyum, bu da yol göstərir bizə. Necə eləyək ki, qabağa gedək? Onu Quran bu ayəsi bizə göstərir. Vəlləzinə yu'tunə mə ətu. Buyurur ki, o kəslər ki, onlara verdiyimizi haqq yolunda verərlər. Yəni, nə vermişsə Allah yolunda verərlər. Və qulubuhum vəcilə. Amma buna baxmayaraq, ürəkləri qorxu içindədir həmişə. Həmişə nicarandılar. Görəsən, Allah qəbul elədi, yoxsa yox. Görəsən, bəyəndilər, yoxsa yox. Həmişə nicarandı. Əməl eləyib narahat olan adamlar, əməlinə söykənməyən adamlar, həmişə yuxarı baxan adamlar. Həcdə mən bunu danışdım. İki dağ arasında get, gəl, get, gəl, 7 dəfə. Ondan sonra deyir, təksir elə, dırnağı kəs, saçı kəs. Təksir sözü nədir? Yəni, birdən bu gedib gəlmək qürur yaradar səndə. Hər bir əməl təksirlə qutarır. Yəni, özünün nöqsanını bil, təksirkar bil, nicaran qal. Düzdür, mən bunu elədim, amma qəbul elədilər ya yox? Qəbul elədilər yoxsa yox?
Bir insan ki buyurur verdiklerimizi infak eləyir, Allah yolunda verir ve ondan sonra da vukva qulubuhum vəcilə, qəlbi həmişə qorxu içindədir. Bunu deyəndən sonra buyurur ulaikə yusariunə fil xeyrat və hum sabiqun. Bu xisləti deyir. O insanlardır ki, xeyir işlərdə yarışırlar və öndə gedən adamlardır. Öndə getmək üçün nə lazımdır? Həmişə taxsırkar biləsən, tövbəni tərk eləməyəsən. Yaxşı işindən qorxasan, ibadətindən çəkinəsən. Ki görəsən, bunu mənim ömrümdə qıldığım namazdan iki rikətin qəbul ediblər, yoxsa yox. Həmişə özünü tənqid eləyə və tənqidə qulaq asa insan. Tənqidi eşidə. Yoxsa yox, mənə tənqid deməyin, mən elə hər halda düzəm, mənası bu deyən 15-ci məsumam mən. Məsum 14 dənə yox, 15 dənədir. Bir adam ki, hər dəfə onu tənqid eləyəndə deyir, yox, elə deyir, mənlə işin olmasa, bu sözün mənası budur ki, yəni məndə nöqsan yoxdur. Mənim nöqsanım yoxdur. Özünü tənqid, nicaransılıq, görəsən mən haqibətim necə olacaq? Neçə dənə adamdan mən eşitmişəm, böyük alimlər deyib, bir duam qəbul olsa nə olar? Bir sürü hansı alimlər, o alimlər ki, mümkün olan bütün dərəcələri fəth eləyə biliblər. Bu insanlar soruşurlar ki, bir duam qəbul olsansın eləyərsən, deyirəm ki, Allah aqibətimi xeyir elə. Mən görmüşəm, neçəsi olub, saata baxa-baxa, ömrünün axır vaxtında, saata baxıb, yanındakılara deyib ki, kəş məsələn bir yarım saatdə iman halında qalardım. Dəqiqələri sahib ki, bu vəziyyətdə dünyadan köçüm. Və sözümü tamamlayıram, Kərbəlaya müqəddimə olsun bu şey. Bunu siz yadınızda saxlayın, Məhərrəm məclisləri qismət olsa, ona müqəddimə olsun mənim bu söhbətim. Sözümün sonunda bunu deyim ki, daha yaxşı olmağın ən surətli yolu İmam Hüseyn əzadarlığıdır. Mən bunu demişəm və həmişə də deyəcəm, çünki bu mənim dindən başa düşdüyümdir. İmam Hüseyn qədər insanı Allaha sürətlə çatdıran ikinci yol, mən tanımıram, mən kiməm ki, mən yol getməmişəm. Yol gedənlərin hamısı deyib ki, yüzlərlə yol içində Hüseyn əzadarlığı qədər insanı birdən-birə 100 addım, 1000 addım qabağa aparan ikinci bir yol yoxdur. Bunu mən yox gedin, kimdən soruşursunuz, soruşun, amma səlahiyyətli adamlardan soruşun. İmam Hüseyn əzadarlığı, Kərbəla hadisəsinin il dönümünü qeyd eləmək, İmam Hüseynin adı, məclisi ən surətli vasitədir ki, insan Allaha doğru aparır. Niyə? Çünki Kərbəla hadisəsi bizi zirvəyə çağırır, zirvəyə səsləyir. Kərbəlaya çatanda hamı başını aşağı salır, hamı kiçilir. Qasımı görəndən sonra, Əli Əkbəri görəndən sonra, Həzrət Əbəlfəzi görəndən sonra başlar xəcalətdən aşağı düşür. Hamısını o şəhidləri nümayiş elətdirir İmam Hüseyn ki, insan o təkəbbürdən, qururdan, mənəmsilikdən azad olsun. Ən fəzilətli insanları göstərir İmam Hüseyn ki, bizdə həvəs yaratsın, istək yaratsın. Mənəmsilik divarını Kərbəla müsibəti qədər ikinci bir ibadət yoxdur yara bilsin. Mən bunu çox demişəm. Bir ömür ibadət edirsən, özündən çıxa bilmirsən. 5 dəqiqə rozaya qulaq asırsan, hər şeyin yadından çıxıb. Bütün problemlərin yadından çıxıb, dünyanın, ahirətin yadından çıxıb. Bir də görürsən ki, kiminsə dərdinə qəmlənirsən. Bunu namaz eləyə bilmədi, amma bu gözyaşı elədi. Bu İmam Hüseyn əleyhissalamın xüsusi lütfüdür. Allahın lütfüdür İmam Hüseyn vasitəsilə bizə bunu eləyir. Mən bir dənə zamanı istəyirəm qabağlayım, birdən Allah qismət eləməz, ömrə vəfa yoxdur. Aşura gecəsinə işarə eləyim ki, birbaşa mövzumuzla əlaqəsi var, birbaşa. Aşura gecəsinin söhbətini indi danışım. Qismət olsa Aşura gecəsi, nəsib olsa yenə də danışaram. Aşura gecəsi İmam Hüseyn əshabı topladı, bilirsiniz nə dedi? İstəyirəm burasına diqqətlə qulaq asasınız ki, sözümün bundan gözəl izahı ola bilməz bəlkə tarixdə, heç bir yerdə, bugünkü bəhsimizə. Səhabələri topladı İmam Hüseyn Aşura gecəsində, bilirsiniz nə dedi? Dedi, mən ki qalxmışdım islah üçün, islah işi tamamlandı. Vəssalam.
mən qalxmışdım, zülmün köşün kəsəm, bu mənada alınmadı. Yəni Yezid oradadır, qudret onun əlindədir. Zahirən alınmadı, yəni batinən çox danışmışıq ki, alındı, indiyə qədər də davam edir o islah işi. Amma da iş bitdi. İndi Aşura gecəsidir. Bura qədər də sizi mən toplamışam, çünki islah işində köməkçi lazım idi. Bundan sonra isə əmr bi məruf və nəhyəz münkər missiyası bitdi. İslah missiyası bitdi. Yəni mövcud cəmiyyətin islah missiyası bitdi. Vəssalam. İndi işlər məndən də artıq, sizdən qutardı. Sizin missiyanız bitdi. Ya məndən beyət istəyirlər, təslimiyyət əlimi Yezidə uzatmalıyam, ya da öldürməlidirlər. Mən də təbii ki, təslim olmayacağım. Heyhad minnə zillə. Mən zəlilliklə zalimin qabağında əyilməyəcəm. Bu din bizə bu təlimi verib. Əvvəldən bugünə qədər ki, haqqın ardıcılı zalimin qabağında zəlil olmaz. Bu İmam Hüseynin məktəbidir. İmam Hüseyin o gecə onlara dedi, mən təslim olmayacağım, beyyət də eləməyəcəm, qəbul eləməyəcəm. Amma sizin də iş yüz qalmayıb. Siz hamınız azadsız gedə bilərsiniz, sərbəst, rahat gedə bilərsiniz. İşığı da söndürüm, gedin. Və dalıcan bir yüz nə dedi, keçmişdə eşitmişsiniz ki, daha rahat eləsin bunların işini. Beyyətimi üzərinizdən götürürəm, beyyətimi üzərinizdən götürürəm. İmam olaraq beyyətimi üzərinizdən götürürəm. Hər biriniz bundan sonra ölsöz cənnəti zəmanət verirəm. Cənnətdəyisiniz, narahat olmayın. Cənnətdə öz yerində. Məni bugün qoyub getsöz, cənnətdə getməyinizə mane olmayacaq. Cənnət müjdəsini də sizə verirəm. Rahat çıxıb gedə bilərsiniz. Həmin dedim, İmam Hüseyin deyir, İmam Sadiq buyurur, ölsöz cənnətdəyisiniz. Amma və amma budur. İmam Hüseyin də müjdə verir ki, siz məni burada qoyub çıxıb getsiniz, cənnət deyirsiniz. Onların işi mənəndir. İstəyir başa düşsünlər ki, çox ciddi söz danışır. Elə belə söz danışmır. Baxdı Əbülfəz ağaya. Əbülfəz ağaya baxdı, dedi ki, Abbas, sən də istəyirsən, sən də get. Azadsan. Onu deyəndə dedilər, yox, məsələ ciddidir ki, Əbülfəzə deyir, get. Yəni, rahatsan, gedə bilərsən. Gördülər, məsələ ciddi məsələdir. Heç kəs danışmır. Bir an dillər sükut çöktü, sakit deyandılar. Birinci Əbülfəz ağa dillər sükutu pozdu. Dedi, ağa, sən deyirsən ki, biz səndən sonra nəfəs alaq, səndən sonra bu havadan nəfəs alaq, yaşayaq. Heç vaxt mümkündür. Biri durdu, dedi ki, bilirsiniz kim dedi bunu? Təzə hidayət olmuşdu. Züheyr. Züheyr. Dedi, kəş 100 canım olaydı, 100 dəfə sənin yolunda öldürürlərdim, məni yandırardılar, təzdən dirilərdim, yenə də uf deməzdim, doymazdım. İndi İmam Hüseyin nə edir? Başlayır minnət qəbul eləməyə. Daha doğrusu sahabələrin boynuna belə deyək minnət qoyur. Amma minnət qoymur ki, onları alçaltsın, nəuzubillah kiçilsin. Onların özlərinə lazımdır ki, axırıncı bəlkə mənəmsilik toxumu varsa istərində onu da sındırsın. Yəni, mənim sizə ehtiyacım yoxdur. Elə bilməyin, böyük iş görürsünüz. Elə bilməyin ki, nəsə böyük bir hünər göstərmişsiniz. Mənim sizə ehtiyacım yoxdur. İstəyir boyunlarına müsbət mənada minnət qoya, öz minnətini yox, haqqın minnətini onların boynuna qoya. Yəni, məcburiyyət zatı yoxdur. Elə bilərsiniz, birdən mən sizə möhtəcəm, xahiş edirəm, qalın yox, naz eləyir indi. Mənim sizə ehtiyacım yoxdur. Buyurun, xoş getdiniz, gedirsinizsə gedin. Özünüzü birdən nəsə hesab eləyərsiniz. Görürsən, din nə qədər incə məsələdir. Cavab verdilər məntiqləri, yəni bu idi ki, dinin düzdür kökünü kəsə bilmədik. Dinin kökünü kəsə bilmədik. Amma səni öldürmək istəyirlər, burada məsələ budur ki, səni öldürmək istəyirlər, izin ver, qalaq sənə kömək eləyək. Çünki imam izin verməsəydi, qala bilməzdilər. Məsələ gəlib indi icazəyə dirənib. İzin ver, qalaq. Mən bunu qoyum keçim İmam Rıza əleyhissalamın hadisəsinə. İmam Rıza əleyhissalamın qabağına qoydu üzümü, dedi, bu zəhərli üzümü yeməlisən, məmun. Dedi, yox, yemirəm. Dedi, yemirsənsə, əli qılınclı cəlladlar diyanıb, başı kəsəcəklər burada.
Onu deyəndə imam götürdü üzümdən yedi. İndi sual verirlər ki, bəs niyə imam üzümü yedi? Elə qoy öldürərdilər onu. Özü özəli ilə üzümü yeməzdi. Cavab budur ki, o zamanki imamı qətl eləyəcəkdilər. İmamın qanı töküləcəkdi, imamın tərəfdarları qiyama qalxacaqdı. İmam o tərəfdarlarını qorumaq üçün, onların canını təhlükəyə salmamaq üçün üzümü yiyib rahat ölməyə üstün tutdu. Özü üçün yox, onlar üçün. Çünki bir vaxt qanı tökülə, bəlli ola ki, bunu öldürdülər sarayda. O zaman tərəfdarlar qiyama qalxacaqdı və bəzən imamın vəzifəsi budur ki, cəmaatı qorusun. İnsanları hər dəqiqədə təhlükəyə atmasın. İmam Rıza bunu üstün tuturdu. Səhabələr nicarandı ki, birdən İmam Hüseyin ağa da onları qorumaq fikrində olar. Odur ki, yalvarırlar ki, izin ver qalaq sənin yanında. İcazə ver. Ağa lütf elədi, xüsusi lütf elədi, onlara icazə verdi. Birdən zərrə qədər mənəmsilik istərində qalsa onu da sındırdı. Yəni siz cənnətdiyisiniz, cənnətə qanı olmadılar. Bəhsimizə aidiyyatı budur. Cənnətə qanı olmadılar. Dedilər ki, biz yuxarı istəyirik, zirvəni istəyirik. Zirvə üçün də gərək o mənəmsiliyi qırasan. Odur ki, deyir, cənnətdə yerlərin göstərdi onlara. Dedi, baxın indi yerlər üzə. Yəni birdən elə bilərsiniz, bir can vermişsiniz, böyük şey vermişsiniz. Baxın, mən sizə nə verirəm. Baxın, mən sizə nə verirəm. Onu görəndən sonra sakitləşdilər. Yəni, birdən deyər ki, canımdan keçdim, belirlədim, çox da qürurlanmıyor. Onların üzərində son əməliyyatlarını aparır İmam Hüseyin ki, tam hazırlasın. Çünki onlar tarixi dəyişəcəklər. Onlar Kərbəla şəhidləridir. Onlar zarafat adamlardır. Yəni, onlardan üstünü yoxdur, gəlməyib və gəlməyəcək. Odur ki, cənnətdə yerlərin göstərdi. Onlar gördülər ki, elədikləri nədir? Oradakı nədir? Bilməm nə gördülər də, onu özləri bilirlər. Onu görəndən sonra adam deyir ki, neynəsəm azdır axı, onu başa düşür. O tam kiçiləndən sonra razı oldular və imam onları təriflədi ki, sizin kimi üstün səhabə görməmişəm. Sizdən üstünü yoxdur. Kərbəla hadisəsinin üstünlüyü budur, sözümü sona çatdırıram. Ki, Kərbəla hadisəsi bizi zirvəyə çağırır. Kərbəla hadisəsi bizi zirvəyə səsləyir və o aşiqlərin müqabilində bütün fəzilətli adamların başları aşağı düşür. Nə qədər özündən denən Qasımı gətirir İmam Hüseyin qoyur müqabilində 13 yaşlı uşağı, onu da özündən xəcalət çəkirsən, ibadətindən xəcalət çəkirsən, istəyirsən yuxarı gedəsən, yuxarı getməyin yolu da istə olan o özündən razılıq bütünü sındırmaqdır. Bu bizim bəhsimizin sonudur, rüşd mövzusunun sonudur. İnşallah gələn həftədən Allah nə nəsib eləyər bilmirəm, bir təzə mövzuda danışarıq. Allah bizi İmam Hüseyin ağanın həqiqi əzadarlarından qərar versin inşallah. Əudu billəh minəşşeytanirracim, bismillahirrahmanirrahim. İnna əatəynəkəl kəvthər, fəsallilə rabbikə vənxər. İnna şəniəkə huvəl əbtər, sədəqəllahu aliyyul azim.